Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bir uşaq gəlib təyyarəyə toxunsun deyərək çıxdığımız bu yolda Bakıda bacı-qardaşlarımızla ənənəvi bir festival təşkil etdik. Texnofest Azərbaycan bir daha bizə bir araya gəlsək nələr edə biləcəyimizi göstərdi. Bunu Türkiyənin Baykar Savunma Şirkətinin texniki direktoru, Bayraktar pilotsuz uçuş aparatlarının yaradıcısı Səlçuk Bayraktar Texnofest Azərbaycan festivalının bağlanış mərasimi ilə bağlı Twitter hesabında yazıb. O paylaşımına bir millət, iki dövlət tək festival hashtaglərini də əlavə edib. Qeyd edək ki, Texnofest Azərbaycan festivalı 29 may tarixində başa çatıb. Məktəb direktoru Azərbaycan bayrağını ayağının altına ataraq şəkil çəkdirib. Bu barədə jurnalist Zaur Qəmbərov şəxsi Facebook hesabında paylaşım edib. Bakı şəhəri 248 nömrəli tam orta məktəbin direktor müavini Reyhanə Qurbanovadır. O, Azərbaycan bayrağını ayağının altına ataraq şəkil çəkdirib. Xanımın diqqətinə çatdıraq ki, o bayrağdan ötürü nə qədər igidlərimiz qanlarından, canlarından keçib. Reyhanə xanım isə onu ayaq altına atır. Reyhanə Qurbanova mətbuata tanış simadır. O, saxta əmək kitabçalarının olması ilə bağlı mətbuatın gündəmində olub deyə Zaur Qəmbərov vurğuluyor. Rusiya Silahlı Qüvvələrinin indiyədək Ukraynada itirdiyi canlı qüvvə və texnikanın sayı məlum olub. Bu barədə Ukrayna Silahlı Qüvvələri baş qərargahı məlumat yayıb. Bildirilib ki, döyüşlər nəticəsində Rusiyanın 30.350 hərbçisi zərərsizləşdirilib. Bundan başqa hücum edən tərəfin 1.344 ədəd tankı, 3.282 ədəd zirehli döyüş maşını, 643 ədəd artilleriya sistemi, 205 ədəd reaktiv yaylım atəş sistemi, 93 hava hücumundan müdafiə sistemi, 207 ədəd hərbi təyyarəsi, 174 ədəd helikopteri, 118 qanadlı raketi, 2258 ədəd nəqliyyat vasitəsi və avtoçən, 13 ədəd gəmi və ya kateri, 507 ədəd dronu və 48 ədəd xüsusi texnikası məhv edilib. Bildirək ki, Rusiya Müdafiə Nazirliyi də Ukraynanın itkiləri haqda məlumatı yeniləyib. Bu barədə Nazirliyin rəsmisi general-mayor Igor Konashenkov məlumat verib. Xüsusi əməliyyatın başladığı gündən indiyədək düşmənin 183 təyyarəsi, 128 helikopteri, 1064 puası, 325 zenit raket kompleksi, 3323 ədəd tankı və digər zirehli texnikası, 451 reaktiv yaylım atəş sistemi, 1731 artilleriya və min atanı, 3294 ədəd xüsusi hərbi avtomobil texnikası məhv edilib deyə Nazirliyin rəsmisi bildirib. Qərb ölkələri Ukraynada ötən əsrin 90-cı illərində Çeçenistanda həyata keçirməyə çalışdıqları düşünülmüş və məkirli plan tətbiq ediblər. Bunu Çeçenistanın rəhbəri Ramzan Kadrov bildirib. O qeyd edir ki, Çeçenistan Qərbin Ukraynada oynadığı eyni ssenarini yaşayıb. Xarici muzlular, nasizm, tonlarla silah, gürultu və əsassız bəyanatlar. Şübhə yoxdur ki, bu eyni düşünülmüş və məkirli plandır. Bu prosesə müqavimət göstərmək üçün Rusiyanın imkanları var, deyə o bildirib. Kadrovun fikrincə, bu planın həyata keçirilməsinin məqsədi Rusiyanın məhv edilməsi, onun resurslarının talanması, xarici nüvə güclərinin dünyada tam hökmranlığıdır. Kadrovun sözlərinə görə Çeçenlər Ruslara sədaqət nümayiş etdirməlidir. Rusiya bizi bir vaxtlar qorudu. Putinin başçılıq etdiyi Rusiya Respublikamızı və onun iradəsini bərpa etdi və biz bugün sədaqət nümayiş etdirməliyik, deyə Kadrov vurğuluyor. Xəbər verdiyimiz kimi, İranda hökumət əleyhinə aksiyalar davam edir. Etirazçılar isə bu dəfə dövlət televiziyasının canlı yayımını dayandırıb. Abadan əhalisinin antidövlət şüarları İran dövlət televiziyasının canlı yayımını kəsməsinə səbəb olub. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Məlumata görə Abadan əhalisi İran Ekspertlər Şurasının Xuzestan əyalətindəki üzvü Mühsün Heydəri Əlkəsirin dövlət teleradio şirkətində canlı olaraq yayımlanan çıxışına mani olub. Həmşəhri saytının məlumatına görə isə yerli əhali fit, alqış, şüarlar və dövlət kanalının kameralarına hücumlarla hakimiyyətə kəskin etirazlarını bildirib. Əlkəsirin çıxışı dayandırıldıqdan sonra təhlükəsizlik qüvvələrinin etirazçılara hücum etdiyi və əhalini zorla dağıtmağa çalışdığı bildirilir. Abadan, şühədəyə Abadan və in əzizani ki, imşəb həməyi milləti İran
سوگمند و عزادار اونهاست. Ermənistanda aksiyalar davam edir. Bugün silsilə aksiyalarını davam etdirən erməni müxalifəti günortaya yaxın hökumət binasının 3-cü korpusuna girməyə cəhd göstərib. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, aksiyacılar buna səbəb kimi müxalif deputatların binaya girmək səlahiyyətinin hüquq mühafizə orqanı əməkdaşları tərəfindən məhdudlaşdırılmasını göstərib. Deputatların girişinə qadağadan sonra müqavimət hərəkatının aksiyacıları binaya hücum edib. Ciddi qarşıdurmalar baş verib, bir neçə nəfər xəsarət alıb. Toqquşma canlı olaraq mediada yayımlanıb. Qeyd edək ki, Erməni parlamentinin müxalifətdən olan vitse-spikeri İşxan Sagatelyanın rəhbərliyi ilə miting davam edir. NATO yeni strateji konsepsiyada Rusiyanın statusunu dəyişəcək. İtaliyanın NATO-dakı nümayəndəsi Francesco Maria Tallo bildirib ki, Alyans iyunda Madriddə keçiriləcək sammitində qəbul ediləcək yeni strateji konsepsiyasında Rusiyanın statusunu dəyişəcək və ona Çin də əlavə olunacaq. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə xarici kütləvi informasiya vasitələrinin məlumatına görə diplomat, sammitdə Finlandiya və İsveçin NATO-ya qəbulu məsələsinin də müzakirə olunacağını bildirib. İspaniyanın baş naziri Pedro Sanchez İsveç və Finlandiyada iyunda Madriddə keçiriləcək NATO sammitində dövlət və hökumət başçıları səviyyəsində iştirak ediləcəyini vurğulayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə mayın 31-də Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 26-31, Bakıda gecə 19-21, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu, nisbi rütubət 45-50% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-21, gündüz 28-33 dərəcə, dağlarda gecə 2-7, gündüz 12-17 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.